Salam. Çox elə bilirdin ki, mənə düşmək kəsilməklə, kiməsə görə mənə göstərəsən ki, gördünüz, mən elədim. İnan ki, yox. Özün özünə düşmən kəsildin. Çünki sən o göstərdin, o görürsünüz mən nələr eləmişəm, özü bilir kimdir. Elə bilsən, sənə deyəcəklər, başımı sığallayacaq, zordur, yaxşı eləmirsən, düzəltmirsən bunu. Yox. Çünki sən, şərt o deyil, o super bir şey deyil. Amma sabah sən bunu göstərəndə, hamı başa düşür ki, sən kiminsə yerinə göz tikmisən. Fouquet, Ludovik 14-cü necə Fouquet ilə məsələyə qaldı, hakimiyyətin 48 qanunu. Nikogda не затмевай господина. Sənin torbanı tikirlər, mənim yox. Sən gedirsən. Səni çıxardacaqlar, gedəcəksən içəri. Heyf ki, mənə düşmən kəsildi. Çox heyf.